рәккәс ене орфатлы LED айыккаблар кейнеп. Бу кабақчыл айыккаблар Японияда бір электротехник тарафыннан дизайн ediləb. Biz insanların geyinə biləcəyi düzgün bir ayaqqabı düzəltmək istəyirdik. Biz ayaqqabının rahat və dözümlü olmasını istəyirdik. Bunların hamısına nail olmaq isə çətin idi. O, ayaqqabının dizaynın arxasındakı məntiqi başa salır. Ayaqqabının içində 3 sensor yerləşdirilib. Akselerometr, hiroskop və kompas. Ayaqqablar kompüterə bağlıdır və beləcə biz hərəkətdə olan ayaqqabların dəqiq sürətini və bucağını ölçə bilirik. Hər bir işıq saçan altlıq 50 LED işıqla işıqlandırılır. Onların hər biri smartfon aplikasiyası vasitəsilə idarə oluna bilir. Bu aplikasiya həm iOS, həm də Android üçün pulsuzdur. Bura klikləyərək rənglərlə səs kombinasiyasını dəyişmək mümkündür. Ayaqqablar həm də elə proqramlaşdırılıb ki, istifadəçiyə e-mail və ya mesaj gələndə onlar işıq saçır. Ayaqqablar həmçinin istiqaməti göstərə bilir. Belə ki, istifadəçinin getməli olduğu yönü göstərmək üçün ayaqqabının sağ və ya solunda işıq yanır. Gələcəkdə LED ayaqqablara sağlamlıq aplikasiyasının da əlavə olunacağı gözlənilir.